Kollektiv təhrikasi müqabiləsi təşkilatı sülh məramlarının Qazaxstana daxil olması ölkədə durumu necə dəyişir? Azadlıq radiosunun Qazaq xidmətindən bildiriblər ki, yanvarın 6-sında ölkədə yenə internetə çıxış kəsilib, məlumat əldə etmək mümkün olmur. Amma Reuters agentliyi şahidlərə istinadən xəbər verir ki, ölkənin ən böyük şəhəri Almatada atəş səsləri eşidilib. Bu görüntülər isə vətəndaş jurnalistləri çəkib yollayıb Kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına üzv olan ölkələrin sülh məramlıları Qazaxstana ölkə prezidenti Kasım Comar Tokayevin müraciətindən sonra daxil olublar. Rusiyanın RIA Novosti informasiya agentliyi yazır ki, Moskva Qazaxstana sülh məramlıların tərkibində desant bölmələri də göndərib. Avropa siyasət mərkəzinin region üzrə təhlilçisi Amanda Pol Azadlıq Radiosuna deyir ki, sülh məramlıların gəlişi Qazaxstanın asıllığını artıracaq. Aydın məsələdir ki, bundan sonra Qazaxstan tamamilə Rusiyadan asılı olacaq. Bu isə bir neçə səbəbdən problemdir Qazaxstan üçün. Həm Qazaxstanın qərb müttəfiqləri, həm də xalqı üçün pis xəbərdir. Bu həm də region üçün müəyyən mənada pis xəbərdir. Amma hadisələrin necə inkişaf etməsindən çox şüiaslı şey olacaq. Çünki sülhməramların etirazları yətira biləcəyi naməlumdur. Etirazların miqyası böyükdür. Ona görə də bir çox məsələlər qeyri-müəyyəndir. Um, İlk dəfədir ki, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı üzv ölkəsinə sülh məramlı göndərir. Amanda Poll deyir ki, bu həm də qurum üçün bir sınaq olacaq. Onun fikrincə mümkündür ki, insanların müqaviməti həftələrlə davam eləsin. Rusiyanın rəsmi tas agentliyi yazır ki, ümumilikdə qurumun sülh məramlılarının sayı 3600 nəfərdir, amma Qazaxstana nə qədər belə əskər göndərildiyi elan olunmub. Orta Asiya üzrə ekspert Arkadi Dubnov New York Times qəzetinə deyib ki, Qazaxstan hökuməti Rusiyanın kiçik maketidir və şübhəsiz ki, Kreml belə bir rejimin müxalifətlə danışıqlara getməsini, onların tələbləri ilə razılaşmasını istəməyəcəyi idi. Bakıda siyasi şərhsə Şahin Cəfərlilə durmuş şərh eliyərək öz Facebook səhifəsində yazır ki, Qazaxstanda hadisələrin bu qədər sürətlə böyüyüb, indiki həddə çatmasının səbəbləri barədə birmənalı mülahizə yuritmək çətindir. Və əlbəttə belə, Rusiya heç yerdə inqilablar təşkil eləmir. Belə bir modeli yoxdur. Rejimlərin xalq hərəkətlərinin nəticəsində devrilməsini istəmir. Xüsusən postsoviet məkanında bu cür prosesləri öz maraqlarına ciddi təhdid sayır. Rusiya bu olayları təşkil etməsə də Belarusdan sonra Qazaxstan nümunəsi də göstərdi ki, yaranmış vəziyyəti öz lehinə çevirə bilər. Bu da qeyri-adi, fantastik bir bacarıq deyil. Adamlar neçə əsrdə hökm etdikləri coğrafiyanı, ordakı hər daşı, qayanı, ağacı, kolu mükəmməl tanıyırlar və bilirlər. Bizi bizdən yaxşı tanıyır illər. Rusiyanın adamı Nazarbayev qoca olmuşdu və xəstə idi. Hər hansı sürprizə fürsət vermədən onu Rusiyanın başqa adamı ilə əvəzləmək zərurəti yaranmışdı. Qazaxstan rəsmiləri bildiriblər ki, Almatadakı etirazlarda 18 polis nəfəri öldürülüb, yüzlərlə adam xəsarət alıb. Amma bu barədə hələlik müstəqil mənbələrdən məlumat almaq mümkün olmayıb. Qazaxstanda bu etirazlar yanvarın 2-də ölkədə maye qazın qiymətinin 2 dəfə qaldırılması ilə başlayıb. Etirazlar fonunda hökumət qazın qiymətini endirsə də, aksiyalar sönğüməyib, əksinə siyasi tələblərlə bütün ölkəni bürüyüb.